Azerbaycan yerli aşımız Turkovac için olumlu rapor verdi. Açıklama Azerbaycan Sağlık Bakan Yardımcısı Timur Musayev'den geldi. Turkovac tüm insanlığın kullanımına hazırlanıyor. Azerbaycan'dan yerli aşının faz 3 çalışması için olumlu rapor geldi. Azerbaycan Sağlık Bakan Yardımcısı Timur Musayev, koronavirüsle mücadelede önemli adımı basın toplantısıyla duyurdu. Türkiye'de aktif olarak 3. faza kliniki sınavlar gelir. Həmin vaksinadan bağlı bütün resmi senetleşme artık bitip, Azerbaycan tarafı tam senetler təqdim olunub. Səhiyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən etik komissiya həmin sənədləri baxışdan keçirib və Turkovac vaksinin Azərbaycanda 3-cü faza klinik sınaqlarda istifadəsinə müsbət rəy verilib. Artıq gözlər Türkiyədən Azərbaycana gələcək çalışma qrubunda olacaq. Azərbaycanda koronavirus mücadilə kapsamında bugünə qədər Sinovac, Pfizer-BioNTech və Sputnik aşıları kullanılmıştı. Turkovac, faz 3 çalışmalarının ardından 4. aşı olarak dost ve kardeş ülkede uygulanacak.